Almanya'nın Ludwigshafen şəhərində yerləşən dünyanın ən böyük inteqrasiya olunmuş kimya zavodunda partlayış olub. Hadisə nəticəsində 18 nəfər xəsarət alıb. Onlardan 7-sinin yanğın söndürən briqadasının əməkdaşı olduğu qeyd edilib. Ərazidə karbohidrogen səviyyəsinin normadan yüksək olduğu aşkar edildikdən sonra sakinlərə pəncərələrini bağlı saxlamaları barədə göstəriş verilib. Daha sonra zavod və şəhər rəsmiləri narahatlığa səbəb olmadığı barədə açıqlama veriblər. Hazırda partlayışın səbəbini müəyyən etmək üçün araşdırmalara başlanılıb.